Vaktiyle meşhurlardan biri deyirdi ki, cavanlar hayal edirlər, qocalarsa hatırlayırlar. Elbette ki, hər özünə məxsus formada bu deyimi kabul edə bilər. Ama bu bir həqiqətdir ki, hayal da, xatirə də insanı yaşadan səbəblərdəndir. Hayatta elə şəxsiyyətlər var ki, öz yaradıcılığı ilə, öz insanlığı ilə daima qəlblərdə yaşayırlar. Onlardan biri də bizim görkəmli sənətkarımız Rəşid Behbudovdur desək, əlbəttə ki, yanılmarıq. Rəşid Behbudovun ifasında bir nəğmə var, mahnı Ey Xəyal adlanır. İlk dəfə 1970-ci ildə səslənmişdi bu nəğmə. Musiqisi Oktay Kazımiyə, sözləri isə Fikrət Qocaya aid olan bu nəğmənin möhürünü ilə Rəşid Behbudov vurubdur desək, qətiyyən yanılmarıq. Çünki ondan sonra bu mahnıya müraciət edənlərin sayı çox az olub və bu müqayisəsiz, bənzərsiz, təkrar olunmaz ifa ilə verişimizi davam etdirək. Sen ben